Xalq artisti Şeyx Əbdülmahmud Bəyov koronavirusa yoluxub. Bu barədə rejissor özü məlumat verib. O, hazırda müalicəsinin evdə davam etdiyini bildirib. Başqa bir xəstəliklə mübarizə apardığım vaxtda COVID-ə yoluxdum. Bir həftədir qapını bağlayıb, məni də izolyasiya ediblər. Evdən çölə çıxmıram. Gözlənilmədən yoluxdum. Fikrimcə, koronavirusa xəstəxanada yoluxdum. Həkimlər deyir ki, bu virus artıq küçələri gəzir. Kimi nə vaxt istədi tutur, hansı evə istəsə girir. Sənəçi xəstəliyi orta ağır keçirdiyini qeyd edib. Xəstəliyi orta ağır keçirirəm. Axşam bacanağım koronavirusdan dünyasını dəyişdi. O da məndən 1-2 gün öncə yoluxmuşdu. Məndə müalicəyə yatqındır. Dərmanları içdikcə yavaş-yavaş düzəlirəm. Hər şey əcəllədir. Əcəl tamam olubsa, COVID boş şeydir. Heydər Əliyev fondu sağ olsun. Mənim üçün tibb bacısı ayırıblar. Müalicəmi evdə davam edirəm.